Ders 24. Senaryolar dispatcheri. Mürekkep meselelerle iş zamanı. Senaryolar dispatcherine istifade olunur. Burada değişenler çoxluğunu daxil etmək vacibdir. İlk növbədə training bir failini ekrana çağıraq. Bunun için standart aletler löfəsində olan atqırt düyməsi üzerində sol düyməni bir dəfə sıxaq və training failinin ünvanını tapaq. Bizim nümunəmizdə MAE dokumentində olan xüsusi qovluqdadır. Training bir faili seçilir və pəncərədəki atqırt düyməsi ilə ekrana çağırılır. Beləliklə, training bir failinin işçi vərəqi artıq bizdə ekranda. Senaryolar dispatcher əməliyyatını tətbiq etmək üçün ilk növbədə biz servis menüsünün eyni adlı əmrindən, yəni senaryo əmrindən istifadə edək. Qarşıya çıxmış eyni adlı pəncərədə ilk növbədə Dabavit düyməsi üzərində sol düyməni bir dəfə sıxaq, yəni əlavə et. Nazvani senaryo adlanan xüsusi sahədə senaryoya ad verək. Bizim nümunə üçün məlumat 1. Və dəyişən xanalar sahəsində isə xüsusi sol düyməni bir dəfə göstərilmiş oyuğa vuraq və sayı sütunundakı olan göstərilmiş rəqəmləri qeyd edək, yenidən həmin oyuq üzərində sol düyməni bir dəfə vuraq və OK-yi sıxaq. Beləliklə biz senaryo üçün birinci məlumatlar bazasını yaratdıq. Hələlik heç bir dəyişiklik etmədən biz əlavə et, yəni Dabavit düyməsini sıxaq. İkinci senaryonun adına məlumat 2 verək və onu müvafiq sahədə qeyd edək. Daha sonra OK düyməsini sıxaq. Bu dəfə göstərilmiş xanalarda istədiyimiz dəyişiklikləri aparaq. Məsəl üçün 2 əvəzinə 4 yazaq, 1 əvəzinə 5 yazaq, 3 əvəzinə isə 8 yazaq. Digər 5-ci xanada isə 15 göstərək və OK düyməsini basaq. Beləliklə, artıq bizim xüsusi senaryolar dispatcherimiz yarandı və həmin pəncərədə məlumat 1 və məlumat 2 adlanan xüsusi sətirləri görürük. Əgər biz ikinci məlumat bazasını sırf cədvəldə tətbiq olunmasını istəyiriksə, bu zaman ikinci sətir, yəni məlumat ikinci sətiri seçilir və göstərmək, WST deyilən düymə vurulur. Beləliklə, gördüyümüz kimi ikinci daxil edilmiş rəqəmlər artıq cari verilənlər bazası yenisi ilə əvəzləndi. Senaryolar dispatcherini silmək çox rahatdır. Bu zaman siyahıda olan elementlər bir-bir qeyd olunur və klaviaturada udalit düyməsi sıxılır. Beləliklə biz məlumat 1 və məlumat 2 bazasını silirik. Senaryolar dispatcherimiz hal-hazırda boşdur.